Leysan xarakterli yağıntılar qonşu ölkələrin ərazisindəki çaylarda güclü sellə nəticələnib. Bu səbəbdən Kürt çayının Qıraq Kəsəmən məntəqəsində çayın səviyyəsi kəskin artıb, Qazax, Ağstafa və Tovuz ərazilərindən keçən bəzi hissələrdə su basma olub. Ətraf meşə əraziləri, təsərrüfat və əkin sahələri sel sularına qərq olub. Vəziyyətlə əlaqədar bu ərazilərdə yaşayan vətəndaşlara xəbərdarlıq edilib. 2 gündür qərb bölgəsini ağuşuna alan sel Qazax, Tovuz və Ağstafa rayonlarının bəzi kəndlərində fəsadlara səbəb olub. Torpaq sahələri və ictimai yaşayış obyektləri su altında qalıb. Kürt çayının səviyyəsinin kəskin artması həmçinin Tovuzun Hunanlar kəndində təsərrüfata, meyvə bağlarına xeyli ziyan vurub. Qəfil gələn sel kənd sakinlərinin əziyyətini məhv eləyib. Torpaq sahəmizi su bastı, əkirimiz içində qaldı. Nə qədər ziyanda qalmışıq? Yarım hektara qədər əkmişdim. Köklə pazı əziyyətim hədər getdi. 5000-ə qədər maddi ziyan dəyib. 72 sod pay torpağım var, kök çoxdur, əymişəm. Gözümüz ona timişdik. Bir ildə onu götürür, gözləyirdik ki, həkimiz çıxsın, pula verik. Soğurt eləməyə ehtiyac olmuyoruz. Yəni, həkir səpirik, pulumuzu götürürük. Hələ birinci dəfədir buraya su gəldi. Belə hadisə baş verməmişdi. Gördüyünüz bu ərazidə kök əymişdim. Harası 80 sod yer əymişdim. 5000-ə 7 manat əysi maya qoymuşdum. Heç olmasa 15000. Minimum 15 min gözləyirdim ki, 5 min qalanda bir 15 min gəlir götürəyik. 74 taxıl əhmişəm, 1500-ə yaxın maya qoymuşam, nəticəsi də göz qabağındadır, hamısı su altındadır bu dəqiqə. Taxıldır, köşdür, çoğundurdur. Kreditlə, borçla, xaçla elədiyimiz, aldığımız əkinimizi çox sel altda qalıb. Bir 10 min manat maya qoymuşuq, indi biz də əkmişik ki, ondan bir haradasa 15 min, 20 min maya çıxardaq ki, əkini də ödəsin, özünü də ödəsin, hamısı selin altda qalıb. Hunanlar kəndində sel ümumilikdə təxminən 20 sakinə məxsus 180 hektar əkin sahəsinə ziyan vurub. Artıq aidiyyatı qurumlar təbii fəlakətin qarşısının alınması istiqamətində işlərə başlayıb, əraziyə texnika cəlb olunub. Təbii fəlakətin vurduğu ziyanın həcmi müəyyənləşdirilir. Milli hidrometeorologiya xidmətinin son məlumatına əsasən, Kürdə suyun səviyyəsi izlənilir və nəzarətdə saxlanılır. Selin sabaha dəyə müşahidə olunacağı gözlənilir. Bu baxımdan Qazax, Tovuz və Ağstafa rayonlarının ərazisində yaşayan əhali daha diqqətli olmalı, çayın sahilindən kənar durmalıdırlar. Səadət Ayazqızı, Anar Sərvaz, Şəlalə Qaşırınova, ATV Xəbər, Tovuz.